Ermənistan cəbhədə vəziyyətin gərginləşməsi məqsədi ilə geniş miqyaslı təxribatlar hazırlayır. Bu barədə Azərbaycanın Müdafiə Naziri Zakir Həsənov bildirib. Sentyabrın 19-unda Həsənov Azərbaycan ordusunun rəhbər heyəti ilə xidməti müşavirə keçirib. O, bildirib ki, son vaxtlar əldə olunan məlumatlar və kütləvi informasiya vasitələrində yayılan xəbərlər, eləcə də Ermənistanın hərbi siyasi rəhbərlərinin çıxışlarındakı müharibə ritorikası, səfərbərlik tədbirlərini həyata keçirilməsi və bölgəyə kənar qüvvələri cəlb etməsi düşmənin geniş miqyaslı təxribatlar törətmək və vəziyyəti gərginləşdirmək niyyətində olduğunu açıq-aydın göstərir. Stat. Bunu nəzərə alaraq sərəncamda olan qüvvə və vasitələrimiz nəinki hər hansı təxribatın qarşısını almağa, hətta sərt qabaqlayıcı tədbirlərin görülməsinə tam hazır olmalıdır. Bu məqsədlə kəşfiyyat fəaliyyətinə, döyüş təminatına xüsusi diqqət yetirilməli, bütün istiqamətlərdə mütəşəkkil addımlar atılmalıdır. Azərbaycan ordusunun xüsusilə ön xəttdə yerləşən bölmələrinin döyüş qabiliyyətinin, peşəkarlığının daim artırılması, şəxsi heyətin döyüşə hazır olma səviyyəsinin yüksəldilməsi, işğal olunmuş torpaqların azad edilməsinə yönələn təlim və məşqlərin keyfiyyətinə nəzarət gücləndirilməlidir. Statın sonu.